demek nizami. Nizami Göyçay. Nizami Göyçay'a gidir. Ne de yazar. Nizami. Bak görürsünüz dostlar. Nizami'ye yeni mallarımız gelir. Bütün müştəriler olduğu kimi. Bütün rayonlara göndəririk. Var orada kardeş. Kalqutkalar burada var. Baxıb burada rahat seçə bilərsən. Hər cür çeşitler var paçkalarda. Bak belə də var. Kimi ixlidir. Opta boyda indirimi də var. Kalqutkalar. Hər cür razmirlər də var onlar. Bak pres pres görürsünüz. Bak bütün müştərilerimiz belə göndəririk mallarımızı. Görürsünüz, burada da presleri var. İnşallah Göyçaya yeni mallar gelir. Ünvanımızı bilirsiniz, Ədalət Ticaret Mərkəzindeyik. 5-ci sıra 2-ci korpus, mağaza 20. Bütün modellerin, bak, videoları bəyənin. Ki, bəyənin ki, yeni də paylaşımlarımızı tez-tez görə biləsiniz. Abunə olun. Ünvanımızı tapalım. Məsələn, Sədarət Ticaret Mərkəzindədir. 5-ci sıra 2-ci korpus, mağaza 20. 057-771-93-55 əlaqə nömrəmizdə əlaqə saxlasaz. Ünvanı da deyə bilərik. Topdan satışda, topdan mağaza, yeni mağaza açanlarda əlaqə saxlaya bilərlər. Yəni filial kimi işləmək istəyənlər də əlaqə saxlaya bilərlər. Opta boy mağazadır. Bütün rayonlara, Gəncə, Naxçıvan, bütün hər yerə, bütün bölgələrdə mallarımız göndəririk. 5-ə, 6-ya, 8-ə, 10-a hər qiymətə satanlar var. Yəni, məsələn, 3 manata verirəmsə, alıb 4 manata da, 3 manata, 4 manata da, 5 manata da filial kimi açıb işləyə bilərsiniz. Yəni, həqiqətən də mallar gözəldir, vadalaskalardır, koftalardır, bax, görürsünüz, jaketlərdir, hər cür çeşitlərdir. Bütün rayonlara göndərdiyimiz siz, kimi sizə də çatdırılma eləyə bilərik, yəni göndərə bilərik. Siz oturursunuz, 50 manat rasxod edib gəlmirsiniz, biz buradan malı ayağınıza göndəririk. Daimi də belə işləyə bilərik. Müştərilərimiz var ki, məsələn, üzünü görməmişik, amma biz buradan mallarını göndəririk. Bir ildir, iki ildir, heç elə işləyirik.